Hello, dear President, dear Vice President, I have prepared this text for you in the Azeri language. I'm sorry for not being able to speak Azeri to full capacity. Salam, mənim adım Agildir, mənim 14 yaşım var. Mən Mərkəzi Bankın keçmiş sədri Elman Rüstəmovun nigahdan kənar aldadılmış, alçaldılmış, ömrü boyu gizlənlərdə gizlədilmiş həyatı sınmış oğluyam. Mən onu həyatımdan cəmi 3 dəfə görmüşəm. Onun oğlu olmağımdan çox utanmışam. Mənə nə soyadını, nə də ki öz adını verməyib. Mənə özünü ilk dəfə təqdim edəndə mənə dedi ki, mənim adım Məmməddir. Mən isə 2 il bundan qabaq onun həqiqi adını bilmişəm ki, Elmandır. 2018-ci ildən Abu Dhabi-də yaşayıram və təhsil alıram. Son dəfə onu görəndə mənə dedi ki,